Peyğəmbərimiz sallallahu aleyhi və səlləm və Əbu Bəkir radiyallahu anhu bir-birlərini tanıdıqda, Peyğəmbərimiz 12, Əbu Bəkir isə 10 yaşında idi. Peyğəmbərimiz vəfat etdiyində isə 63, Əbu Bəkir isə 61 yaşında idi. Yəni, onlar bir-birini tam 50 il tanımışdılar. Düşünə bilirsinizmi bu nə deməkdir? İki insanın 50 il ərzində ən yaxşı dost olmaları. Cəbrail aleyhissalam bir gün Əbu Bəkirin Peyğəmbərin yanında olduğu bir zamanda onu ziyarət edir. Həmin əsnada Əbu Bəkir üzərinə qəribə bir paltar geyinmişdi. Paltarı sinəsinə çatmadığı üçün sinəsi açıq qalmışdı. Və Cəbrail aleyhissalam Peyğəmbərimizdən soruşur, Ey Muhammed, nə üçün Əbu Bəkir sinəsini örtməyəcək qədər kiçik paltar geyinib? Peyğəmbərimiz isə cavablayır, Ey Cəbrail, o son qəpiyinə qədər bütün varını Allah yolunda infaq edib və özünə paltar alacaq qədərini belə geridə saxlamayıb. Və Cəbrail belə qarşılıq verdi. Ey Muhammed, Allah Teala sizlərə salam söyləyir və Əbu Bəkirdən soruşmağını istəyir. Ey Əbu Bəkir, sən son qəpiyinə kimi Allah Teala'nın yolunda xəslədin və geriyə paltar alacaq qədər belə buraxmadın. Bu halından hələ də razısanmı, yoxsa Allah Teala'ya qarşı qəzəblisənmi? Peyğəmbərimiz Əbu Bəkirə dönür və deyir, Ey Əbu Bəkir, Allah Teala sənə salam söyləyir və soruşur, sən Allahdan razısanmı, yoxsa səni bu vəziyyətə saldığı üçün ona qəzəblisənmi? Əbu Bəkir radiyallahu anhu böyük bir təəccüblə cavab verir, məndən Allah Teala'ya qarşı ümitsiz və qəzəbli ola biləcəyimi mi soruşursan? Və o dəfələrlə belə deyir, mən Rəbbimdən hər zaman razı olmuşam, razıyam və olacam. Bu, Əbu Bəkir idi. Müsəlmanlar Məkkədən Mədinəyə hicrət edərkən, Əbu Bəkir eşidir ki, Məkkəli müşriklər Peyğəmbərimizin başını gətirənə 100 dəvə mükafat qoyublar. Ölü və ya sağ, fərq etmir. Və təsəvvür edin ki, 100 dəvə o zaman üçün 100 min dollar deməkdir. Bu, yüzlərlə maşına sahib olmaq deməkdir. Normal şərtlər altında iki insan bərabər səyahət edəcəksə, yan-yana gedər və yol boyu söhbət edərlər. Hicrət üçün yola çıxdıqlarında bir müddət bərabər getdilər və bir müddət sonra Əbu Bəkir Peyğəmbərimizin arxasına keçdi. Bir müddət sonra o Peyğəmbərimizin soluna da keçdi. Bir az sonra isə onun önünə keçdi. Belə bir hərəkət tamamilə Əbu Bəkirin xarakterinə yad idi. Bir müddət sonra isə Peyğəmbərimizin sağına keçməyə başladı. Bu əsnada Peyğəmbərimiz sallallahu aleyhi və səlləm artıq Əbu Bəkirdən nə baş verdiyini soruşdu. Ey Əbu Bəkir, nə olub? Nə üçün ətrafımda təvaf edirsən? Dedi. Və Əbu Bəkir belə cavabladı. Ey Allahın elçisi, bilirəm ki, onlar səni öldürmək üçün gəlirlər. Bir an düşünürəm ki, onlar sağdan hücum edə bilərlər və cəld sağına keçirəm. Sonra qəlbimə bir his gəlir ki, onlar arxadan da yaxınlaşa bilərlər və cəld arxana keçirəm ki, ox məni nişan alsın. Sonra yenə soldan gələ biləcəklərini düşünərkən cəld sola keçirəm. Qəlbimdə hiss edirəm ki, fərqli istiqamətlərdən hücum edə bilərlər və bu məni rahat buraxmır. Peyğəmbərimiz isə ona cavab verir. Narahat olma, sakitləş. Allah Teala bizimlədir. Buradan görünür ki, Əbu Bəkir Peyğəmbərimizi necə də çox düşünürdü və Peyğəmbərimiz də onun sevgisinə necə gözəl qarşılıq verirdi. Peyğəmbərimiz belə buyururdu, mənim ən yaxşı, ən gerçək dostum Allahdır. Bu yer Allahındır. Amma əgər bu yeri bir insana vermiş olsaydım, o mütləq Əbu Bəkir olardı. Peyğəmbərimizin insanlara qarşı göstərdiyi dəyər bu idi və bu dəyər hətta onunla eyni yaşda olan insanların belə ona qarşı sonsuz sevgi və bağlılığına səbəb olurdu. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.